Mücərrəd duası. Rəvayətə görə Həzrət Məhəmməd sallallahu əleyhi və səlləm buyurmuşdur: Mən Mərhaca aparılanda və hər bir asmāna çatəndə mələklərin bu duanı oxuduqlarını gördüm. Cənab Cəbrayıla sual verdim: Bu duanın şərhi nədir? Cəbrayil arz etdi: Ya Resulullah, bu bir duadır ki, əgər meşələr qələm və sullar mürəkkəb olsa belə 7 təbəqə göyün mələkləri bu duanın savabının heç 100 minindən birini yaza bilməzlər. Ya Muhammed, əcəib bir şəxs bu duanı gündə, ayda, ildə bir dəfə oxuya bilməsə, ömründə cəmi bir dəfə oxusa belə, bu savab işləri görmüş hesab edilər. 40 min dəfə Qur'anı xətm edər. 40 min gecə Qədər gecəsini tapar. 40 min məscidi təmir etmiş olarlar. 40 min dəfə piyada həccə getmiş